Küresel tenlikler öğrendik. Bu tenlik şimdi bu tellik kaydettiğimiz kimi burada A0x, A1x ve A1x funksiyaları müəyyən bir A1 aralığında kəsilməz funksiyalardır. Ve A0x eyniliklə sıfıra beraber olmaz. Onda deməli biz bax bu tənliyi bu şəkildə gətirib yaza bilərik. Yəni Y'in yüksək tərtib törəməsinin əmsalını vahid etmək olar. Biz dedik ki, əgər burada B1x B2x və s. BNx funksiyaları həqiqi sabit ədədlər olduqda bir tənliyi və yaxud da iki tənliyi sabit əmsallı n-ci tərtib adi diferensial tənlik adlanır. Ona görə də biz bugün deməli sabit əmsallı n-ci tərtib xətti diferensial tənliklərin həllini öyrənəcəyik. Bu tənliklərin həllini öyrənmək üçün əvvəlcə hesab eləyəcəyik ki, gx eyniliklə sıfıra bərabərdir. Bu halda alınan tənliyə bir cins tənlik deyilir. Beləliklə, bir cins tənliyin ümumi şəkli aşağıdakı kimi olur. Demək, y üstü n və gəl a1 üstü n minus 1. Deməli, Euler'in təklif etdiyi metoda görə bu tənliyin həllini y bərabərdir y üstündə lambda x şəklində axtaraq. Bu funksiyanın törəmələri hər kəs bilir. Birinci tərtib törəməsi nəyə bərabər olacaq? Lambda y üstündə lambda x. Bu qayda ilə törəmələri alsaq, n-ci tərtib törəmə nəyə bərabər olar? Lambda üstü n, y üstündə lambda x. İndi y funksiyasının özünün və törəmələrinin qiymətlərini bu tənlikdə nəzərə alsa, onda aşağıdakı deməli bərabərliyi alarıq. Lambda üstü n, y üstündə lambda x, üstə gəl lambda üstü n minus 1, y üstü lambda x, üstə gəl və s. Burada demək a1, üstə gəl, burada olacaq a n. Y üzərində lambda x bərabərdir 0. Buradan y üzərində lambda x-i mötərizə xaricinə çıxarsaq, lambda üstü n, üstə gəl a1, lambda üstü n çıx 1, üstə gəl və s. Üstə gəl a n bərabər var 0. İndi bax, burada biz lambda'dan asılı belə bir çox ədli aldıq. Bunu biz bir P lambda ilə işarə eləsək. Onda demək, sonuncu bərabərliyi bu şəkildə yaza bilərik.
y üstü lambda x vurulsun p lambda bərabərdir 0. Buradan görünür ki y y bərabərdir y lambda x funksiyası yalnız və yalnız o zaman üç tənliyinin həlli olur ki lambda p lambda çox həllisinin kökü olsun. Elədir mi? Baxın, əgərləri y lambda x bu tənliyin həllidirsə, gətirib bu tənlikdə yerinə yazdıqda, alacaq ki, belə bir bərabərlik. Demək, buradan çıxacaq ki, p lambda hökmən sıfıra bərabər olmalıdır. Niyə görə? Çünki y üstü lambda x sıfırdan həmişə fərqlidir. Elədir mi? Deməli, əgər bu həllidirsə, hökmən y lambda x sıfırdan fərqli olduğuna görə, P lambda bərabər olmalıdır sıfıra. Yəni lambda çox həllinin kökü olmalıdır. Və əgər lambda bu çox həllinin köküdürsə, onda P lambda sıfırdır, bu bərabərliklər ödəniləcək. Yəni y üstündə lambda x yenə də həmin tənliyi ödəyəcək. İndi burada biz beləliklə 3 tənliyinin həllinin tapılması məsələsi P lambda çox həllisinin köklərinin tapılması məsələsinə gətirildi. Şimdi gəlin ayrılıqda baxaq. Bax, P lambda çox həllisinə bu tənliyin xarakteristik çox həllisi deyilir. Çox həllisi deyilir. P lambda bərabərdir sıfır tənliyi isə adlanır xarakteristik. Bəli. Tənlik. Beləliklə 3 tənliyinin bütün həllərinin tapılması gətirilir P lambda çox həllisinin köklərinin tapılmasına. P lambda n dərəcəli çox həlli olduğundan beləliklə biz bax bu tənliyin köklərini tapmalıyıq. Lambda üstü n, a1, lambda üstü n, 1 və s. Əgər a n bərabərdir sıfıra. Burada deyək 4. Bu, həqiqi əmsallı, n dərəcəli tənlikdir. İndi biz bilirik ki, n dərəcəli tənliklərin həllinin tapılması bir o qədər də asan məsələ deyil. Ümumiyyətlə, n-in 1, 2, 3 və 4 qiymətləri üçün bu tənliyin həllərini tapmaq üçün ümumi düsturlar var. Lakin n-in 4-dən böyük qiymətində elə bir düstur yoxdur ki, o düstur vasitəsilə bu tənliyin köklərini biz onun əmsalları ilə ifadə edə bilək. Lakin buna baxmayaraq, bizim məqsədimiz odur ki, sadəcə olaraq hansı hallarda bu tənliyin köklərini tapa biliriksə, bu hallarda da deməli biz bu diferensial tənliyin həllini tapa biləcəyik. Tapa bilmədiyimiz hallarda təbii ki, bunu tapmaq mümkün olmayacaq. Belə hallarda artıq o köklərin təqribi tapılmasından, həllərin təqribi tapılmasından söhbət gedə bilər. İndi gəlin, baxaq belə bir 4 tənliyinə. Tutaq ki, bu tənliyi biz həll eləyə bilmişik. Və köklərində tapırıq. Burada köklər hansı şəkillərdə ola bilər? Birinci, ola bilər ki, bütün köklər həqiqi müxtəlifdir. Deməli, birinci, bütün köklər həqiqi və müxtəlifdir. İkinci, bütün köklər həqiqi olmaqla bərabər nə ola bilər? Hansı hal mümkündür? Hə? Yox, köklərin hamısı bildi ki, həqiqidir. Bu həqiqi köklərin təkrarlanan ola biləni ola bilərmi ki, elə kök olsun ki, o təkrarlansın. Deməli, ikinci hala baxırıq ki, bütün köklər həqiqidir və onların içərisində təkrar olunanları var.
var. Üçüncü, çoxhədlinin kökləri həqiqi olmaqdan başqa hansı ədədlər ola bilər? Kompleks. Deməli yazırıq ki, üçüncü, bütün köklər kompleksdir və müxtəlifdir. Kompleks ədədlərdir və müxtəlifdir. Bəli, dördüncü deməli o haldır ki, bütün köklər kompleksdir və onlar içərisində təkrar olunanlar var. Kompleksdir və təkrar olunanlar var. Artıq bundan başqa gələn bütün hallar bu halların müxtəlif kombinasiyası ola bilər. Yəni ki, həqiqi köklər var, kompleks köklər də var. Həqiqi köklərin təkrar olunanı var, olunmayanı var. Kompleks köklərin təkrar olunanı var, olunmayanı var. Və biz əgər bunların hər biri üçün üç tənliyinin xətti asılı olmayan həllərini yaza bilsək, o müxtəlif kombinasiyalarında hər bir hala uyğun həllərin yazıb, onları ixtiyari sabitləri vurub topladıqdan sonra biz bu tənliyin ümumi həllini tapacaq. Beləliklə, biz indi başlayacağıq. Əvvəlcə, demək, bu tənliyin bütün köklərinin həqiqi və müxtəlif olan halda həlli necə olduğunu göstərir. Tutaq ki, bu tənliyin yanbıda 1, yanbıda 2 və s. yanbıda n kimi n sayda həqiqi müxtəlif kökləri var. Onda bu həllər, bu deməli, köklərin hər birinə uyğun biz bir həll yaza bilərik. Y1 bərabərdir y üstündə lambda 1x, y2 bərabərdir y üstündə lambda 2x və s. yn bərabərdir y üstündə lambda n x. Biz bilirik ki, y1, y2, yn-lər bu tənliyin xətti asılı olmayan həlləridir. Və verilmiş tənliyin n tərtibli tənliyin n dənə xətti asılı olmayan həllinə onun fundamental həllər sistemi deyilir. Əgər sistem tənliyin fundamental həllər sistemi məlumdursa, onda onun ümumi həlli belə bir düsturdan verilir. S1, y üstü, lambda 1x, üstə gəl S2, y üstü, lambda 2x, üstə gəl və s. Sn, y üstü, lambda n. Bax, bu, baxılan hal üçün üç tənliyinin ümumi həllidir. İndi bu birinci hala aid bir misal həll edək. Bunları istəyirsiniz, qeyd edin. Yəni, mühazirə mətnlərində bunlar var. Ona görə kiçik qeydlər götürün ki, hər bir kökə uyğun hansı həllər tapılır. Bir de fundamental nə idi? Fundamental həllər sistemi. İndi misal həllinə keçməmişdən əvvəl siz bir suala cavab verin görüm. Biz bu tənliyə görə xarakteristik tənliyi necə yazdıq? Yəni, bax, buradan xarakteristik tənliyi necə aldıq? Sonda, son nəticədə nə oldu? Baxın, o xarakteristik tənliyi də bir diqqətə alın. Görün, bu tənliyi oradan necə aldıq biz? Bu tənliyi ilə bir müqayisə eləsəz? Baxın, deməli,
hər tərtib törəmənin əvəzinə onun uyğulayan budan uyğun dərəcəsini yazmaqla biz xarakteristik tənliyi alırıq. Yəni tənlik verilibsə, törəmələrin əvəzinə lambdan dərəcələri qoyanda alınan tənlik olur xarakteristik tənlik. Məsələn, indi bir sadə tənliyə baxaq. Tutaq ki, məşğələ kitabından götürək bir dənə misal, hər hansı bir misal. Yaxşı. Bu misalı bizim üçün kim gəlib burada həll edir? Gəl Əfqan. Gəl səliqə ilə yaz. Demək. Səliqəli yaz da biraz. Səliqəli yaz da biraz. Yazdı onu da. İndi bu köklərə uyğun həllər necə olacaq? Tərəfi silin. İndi fundamental həllər sistemi tapıldı. Yəni iki dənə xətti asılı olmayan həll tapıldı. Bunları ixtiyari sabitlərə vurub toplayanda biz alacağıq. Aydın oldu. Sualınız yoxdur ki. Keçə bilərik ikinci hala.